Axşamınız xeyir. Mənim adım Adildir. Qazaxıstandan salamlayıram. Mən Fuad müəllimin deputatlığa namizədliyini irəli sürməyə çox şad oldum. Fuad müəllim tanınmış bir jurnalistdir. Fuad müəllim axırıncı bu 3 ildə Moskvada dildə demirdi, faktlarla əməldə edirdi. Bizim orada yaşayan azərbaycanlılara həmişə sahib çıxıb, problemlərlə həmişə maraqlanıb. Canlı yayında bir problem çıxanda həmişə canlı yanında bütün azərbaycanlıları başına yığmaq istəyir ki, bir yerdə olaq, birləşək, güclü olaq. İndi Fuad müəllim Azərbaycana gələndən sonra yenə də o öz jurnalist işini davam etdirir. Gəlin Fuad müəllimə dəstək olan. Mən Əhmədli cəmaatından xahiş edirəm. Fuad müəllim işin düzgün görən adamdır. Mən bilirəm ki, o millət vəkili olsa, mən bilirəm ki, o cavabdeh adamdır. Bu millətin bir problemi çıxanda hər bir probleminə qayğı olacaqdır. Gəlin Fuad müəllimə səs verək.